Dünyanın ən böyük yürüyüşü haqqında eşitmisiniz? Hər il milyonlarla insanı bir araya gətirən möhtəşəm Ərbəyin yürüyüşü. Aşura günündən 40 gün sonra, Səfər ayının 20-sində başlayan bu yürüyüş, İmam Hüseyn əleyhissalamın və onun vəfalı səhabələrinin Kərbəla çölündə verdiyi böyük fədakarlıq və qəhrəmanlıq məktəbini yaşatmaq məqsədi daşıyır. Tam 1400 ildir ki, bu ədalət və azadlıq eşqi insanların qəlbində zərrə qədər də azalmadan yaşamağa davam edir. Zəvvarlar İmam Hüseynin 1400 il əvvəl etdiyi çağırışa səs verərək, haqqın tərəfində olduqlarını əyani surətdə də göstərmək üçün Nəcəf şəhərindən Kərbəlaya doğru yola çıxırlar. Nəcəflə Kərbəla arasında 80 kilometrlik məsafə və hər 50 metrdən bir düzülmüş tam 1452 yol sütunu zəvvarları gözləyir. Bu yürüşün ən unikal tərəfi isə misilsiz qonaqsevərliyidir. Yol boyunca yerli sakinlər və xidmət üçün gələn şəxslər tərəfindən məəkəb adlanan millərlə çadır qurulur. Yemək, su, istirahət və tibbi yardım, hər şey tamamilə ödənişsizdir. Hər il 20 milyona yaxın insanı bir nöqtədə birləşdirən Ərbəyin yürüyüşü sadəcə bir yol deyil, 14 əsrdir sönməyən bir eşqin və birliyin canlı simvoludur.